Məşhur rus şairi Marina Tsvetayevanın Moy Puşkin adlı bir əsəri var. O əsər maraqlı bir fikirlə başlayır. Deyir ki, mən Puşkini onun öldürülməsinə görə tanıyırdım. Sonra bildim ki, o şairdi. Onu öldürən Dantes isə fransız. Dantesin Puşkini görən gözü olmayıb, çünki o şeir yazmağı bacarmırdı. Ona görə də Puşkini duelə çağırdı və düz qarnından güllə ilə vurub öldürdü. Beləliklə, mən 3 yaşımda bildim ki, şairin həmişə tox olmayan qarnı var. Onun qarnı məni ruhundan heç də az narahat etmirdi. Bu fikirləri istənilən sənət adamı haqqında da demək olar. Lap elə bugün haqqın rəhmətinə qovuşan Həsən Ağa Sadıxov haqqında da. O da ruh adamıydı, o da sənət nümayiş etdirirdi, o da gözəllik bəxş edirdi insanlara. Amma Tsvetayevanın təbirincə desək, öləndən sonra tox olmayan qarın və sənət haqqında düşünməyə vadar etdi adamı. Kimsə durub deyə bilər ki, sənətkar heç vaxt ac olmur, razıyam. Amma bəs kim deyə bilər ki, bütün sənətlər də ən sonda qarının tox olmağına xidmət etmir. Həsən Ağa Sadıxov bu nəlbəki və nimçələri həm qarın, həm də ruhun qidası üçün dilə gətirmişdi. Əla bacarırdı bu işi, sənət göstərirdi. Lap belə demək mümkünsə, stəkanda fırtına yaradırdı. Çünki istedad qanındaydı. 1950-ci il dekabrın 7-sində Salyanda anadan olan Həsən Ağa Sadıxov Muğanın ən məşhur aşıqlarından olan Aşıq Qurbanxanın nəvəsi idi. İncəsənət Universitetini bitirmişdi. Amerika Birləşmiş Ştatlarında, Norveçdə, Vietnamda, Almaniyada və bir çox ölkələrdə konsert proqramları ilə çıxış etmiş, Azərbaycanı tanıtmağa çalışmışdı. Gözəl də səsi vardı, amma bu səsi nəlbəki səsinə qurban verdi. Bu mələsi sən kimi səsidir? Moskvaya Kremlin Qurultaylar Sarayında çıxış etməyə gedəcək aşıqlar ailəsinin ən kiçik üzvü Həsən Ağanın səsidir. Ruhu şad olsun.